Arzuya, məqsədə çatmaq üçün ən əsası bir gün bunun gerçək olacağına inanmaqdır. Elə 18 yaşlı Səbinə Səmədova da ən ali arzusunun mütləq gerçəkləşəcəyinə inananlardan idi. Belə ki, gənc qız yaşadığı bir sıra problemlərə baxmayaraq, savadı, çalışqanlığı, əzimkarlığı sayəsində dünyanın ən nüfuzlu universitetlərindən birinin tələbə adını qazanıb. 5 saat müddətində... Səbinə Səmədova təhsildə qazandığı uğuru ilə hər kəsin diqqət mərkəzindədir. O, durmadan çalışdığına, oxuduğuna görə ən ali arzusuna nail olub. Belə ki, onu innən belə hamı Amerikanın Ohio ştatında yerləşən Cleveland Universitetində təhsil alan Azərbaycanlı tələbə kimi tanıyacaq. Səbinənin uğur hekayəsini dinləmək üçün ailəsində qonaq olduq. Səbinə Elşad qızı Səmədova 2005-ci ildə Ağsu rayon Qaraqaşlı kəndində doğulub. O, ilk təhsilini Şəhid Polad Mirzəyev adına 5 saylı tam orta məktəbdə alıb və bu məktəbi böyük nailiyyətlərlə başa vurub. 18 yaşlı gənc əldə etdiyi uğur formulunu bizimlə bölüşdü. Səbinə deyir ki, əgər bir insan uğur qazanmaq istəyirsə, o, mütləq şəkildə vaxtının böyük bir hissəsini dərslərə ayırmalı, boş zamanlarında mütaliə etməlidir. O, Duolingo dil imtihanı verərək 100 bal toplayıb. Daha sonra attestatı, 12-ci sinif diplomu və Duolingo nəticəsi ilə xaricdə bir çox universitetə imtihan verib. Əslində, bir çoxları üçün əlçatmaz olan Səbinənin başına gəlib. O, eyni anda 4 ölkənin, Amerika, Türkiyə, Kanada və Gürcüstanın 7 universitetinə tip sayısı üzrə qəbul olub. Gəncimiz gələcək təhsili üçün Amerikanın Ohio ştatında yerləşən Cleveland Universitetində tip sayısını seçib. Səbinə deyir ki, bura istədiyi ilk universitetlərdən biridir. O, həmin universitetdən illik 4000 dollar, ümumi olaraq isə 16000 dollar təqaüd qazanıb. Çətin zamanlarda ən böyük dəstəkçim anam, atam, ailə böyüklərim, babam və nənələrimin olduğunu deyən müsahibimiz sevincini də elə ilk növbədə doğma adamları ilə paylaşıb. Axşamüstü vaxtları idi, oturmuşdum, kompüterdən məqalə yazırdım. Yazdığım müddətdə bir anda gördüm, e-mailimə mesaj gəldi, e-mailimi açdım, yəni həqiqətən Cleveland State Universitetinin rəsmi hesabına e-mail gəlmişdi. Açdım və o qəbul sənədini gördüm. Qəbul və təqaüd sənədim ayrı-ayrılıqda göndərilmişdi. Onu açdım və o anki hissim biraz körəldim. Bir 5 dəqiqə kimi özümü toparlayandan sonra ilk göndərib, yığıb xəbər verdiyim insan anam oldu. Salamsız kəlmə, mama, qəbulum gəldi. Təqaüdümlə bir yerdə qəbulum gəldi. Mamam duruxusunda səsi gəlmədi. Anlata bilmədim, şok vəziyyətində dondum, durdum. Nə ağlaya bildim, nə gülə bildim, sıxıldım. Təzyiqim qalxdı. Nə bilim, nə deyim sizə, onu mən sizə anlata bilmirəm. Hər telefona zəng gələndə ürəyimiz əsirdi ki, ay, indi cavab gələcək, bu dəqiqə cavab gələcək. Səbinə ilk, yəni Amerikadan ilk qəbulu deyil. Bundan başqa da başqa universitetlərdən qəbul gəlmişdi, Kanadadan gəlmişdi universitetlərimdən, Türkiyədən bəli qəbul almışıq, Gürcüstandan qəbul almışıq. Mənim üçün də qürur oldu, sevinc, nə deyim, bol oldu mənim üçün, evladımdan fəxr edirəm. Azərbaycan xalqına gözəl cərrah həkim olar. Amerika Birləşmiş Ştatları da daxil olmaqla 4 ayrı ölkənin 7 nüfuzlu universitetinə qəbul olmuş Azərbaycanlı yeniyetmə Səbinə Səmədovanın innən belə ən böyük arzusu təhsilini bitirdikdən sonra doğma ölkəsinə qayıdıb, ürək xəstəliyindən əziyyət çəkən uşaqlara təmənnasız xidmət göstərən bir xəstəxana açmaqdır. Bütün arzularına çatasan Səbinə.